Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlunun Yeni Sabah azı müsahibəsi Sərdar bəy bildiyiniz kimi Şeyxülislam deyib ki, bizi Qarabağda qələbəyə Xameneinin fətvası çatdırdı. Onun bu çıxışına münasibətiniz necədir? Xameneinin Qarabağla bağlı heç bir fətvası olmayıb. Əgər belə bir fətva olsaydı, mütləq o fətvanı yerinə yetirmək üçün İran vətəndaşları da Qarabağ müharibəsində bizə dəstək verərdi, amma farsların belə bir dəstəyini biz görmədik. Sadəcə olaraq Xameneyi bir mövqe bildirib. Qarabağ azad ediləndən sonra Qarabağ Azərbaycanda deyib. Zaten BMT Azərbaycanı Qarabağla bir yerdə qeydiyyatdan keçirib, ona görə də burada kiminsə onu təkrar etməsi məsələni dəyişmir. Yəni Allah Şükür Paşazadənin bu bəyanatı çox yersizdir, o din xadimi deyil. Siz bir dəfə görmüşsünüz ki, Allah şükür çıxıb Quranın bir ayəsini şərh eləsin, yaxud insanlara dinimizlə bağlı yol göstərib. Bu, İran ayətullahının arxasında namaz qılır. Halbuki Şeyhülislam kimi rəhbərlik etdiyi dini icmanın əsas dini istiqamət verici lideri olmalıdır. Baxın, İran əhalisinin özü illikçi İmam Xameneyə təqlid eləmir. Azərbaycan əhalisi arasında Sistaniyə Xameneyə təqlid edənlər var. Minlərlə ölü ayətullah var ki, müsəlmanlar öz inamlarına uyğun onların birinə təqlid edir. Amma əgər Allah Şükür Paşazadə Qafqazın Şeyxülislamı olaraq İran ayətullahlarından, mollalarından hansınısa özünə rəhbər seçib dalınca gedirsə, deməli həmin məqama. Rəhbər olmağa layiq deyil, 30 il ərzində İran bir dəfə də olsun Ermənistanın Dağlıq Qarabağ ərazisini işğal etməsini bəyan etməyib. Əksinə bu illər ərzində ardıcıl olaraq Ermənistana dəstək verib. Ermənistanı müxtəlif adlar altında gücləndirməyə cəhd edib. İranın hərbi maşınlarını Cənubi Azərbaycanlılar yandırmasaydı, İran hələ bir ucudan Ermənistana texnika daşıyırdı. Serbiyanın qrantamyotlarının hamısı İran vasitəsilə Ermənistana gətirirdilər. Müharibədə Gürcüstan öz yollarını bağladı, amma İran açdı, mən Ermənistana hər cür humanitar yardım edəcəm, dedi. Gürcüstan yollarını bağladığı halda sən niyə bağlamadın? Ona görə də müharibənin nəticələrini Türkiyənin dəstəyini İranın adına çıxmaq xəyanətdən başqa bir şey deyil. Burada məqsəd Türkiyənin Dağlıq Qarabağın azad olunmasındakı rolunu kiçiltmək, İranı Türkiyədən qabağa çıxarmaq və daha bir neçə ildə Azərbaycanı təkləməkdir. Bu tamamilə yanlış siyasi cəhətdən səhv və Şeyxülislamlıq məqamına uyğun olmayan bəyanatdır. Allah şükürün şəxsi çıxarlarına xidmət edib. Azərbaycana Qarabağın azad olunmasında Türkiyə, İsrail, Ukrayna və digər qardaş dövlətlər dəstək verib. İran bu siyahıda ən axırıncı dövlətlər arasındadır, Allah şükür Paşazadə Azərbaycandan istisna olmaqla digər dövlətlərin maraqlarına xidmət edir. Bir dəfədə mən ölənədək Putinə sədaqətli olacam demişdi. Yəni, faktiki olaraq gəh İrana, gəh Rusiyaya sədaqət nümayiş etdirmək Allah şükür Paşazadənin siyasi mövqeyini ifadə edir. Bu adam din xadiminliyindən daha çox siyasətlə məşğuldur və bu siyasət çox təəssüf ki, Azərbaycan xalqının və dövlətinin maraqlarına ziddir. Özünün dünyəvi çıxarlarına millətin maraqlarını qurban verir. Yerində olmayan millətimizə və xalqımıza ya düşüncəyə malik bir adamdır. Ona görə də bu adam mütləq dəyişdirilməlidir. Azərbaycanda həqiqətən də İslam dininə xidmət edən Qurani-Kərimə bağlı olan adam bu məqamda olmalıdır. O bütün müsəlmanların şeyxidir. Müsəlmanlar isə həm şeyh, həm sünnə, həm də nəqşibənddir. Allah şükür isə öz dini təbliğatının şeyhlik üzərində qurub. Bu da digər təriqətdən olanların göz ardı edilməsidir. Elə bu baxımdan da onun mövqeyi yanlışdır. O tərqətlər arası ortaq bir mövqü tutmalıdır və elə etməlidir ki, burada bütün məsəbdən olan insanlar razı qalsın. Yox, əgər sən bir məsəbi dünyəvi maraqlarına görə əsasız olaraq şişirdirsənsə, bu yol verilməzdir, dinimizə də ziddir. Allah şükür elə deyir ki, İlham Əliyevin Qarabağda heç bir xidməti olmayıb, sanki hər şey Xameneinin bir sözündən fətvasından asılıymış. Fətvayla məsələ həll olunurdusa, İran-İraq müharibəsində bütün ayətullahlar yığışıb fətva verərdilər, o vaxt İmam Xomeyni də sağ idi, müharibəni də tez qurtarardılar. 10 il müharibə apardılar, 1 milyon qurban verdilər, heç bir nəticə olmadı. Fətvayla qələbə əldə etmək olur. Bəs bu Azərbaycanın minlərlə şəhidinin qanı zabitlərimizin şücaəti Türkiyənin bizə göstərdiyi siyasi, hərbi, iqtisadi, diplomatik dəstəyə nə oldu? Bu qədər haqqını haqqa verməyin özü göstərir ki, bu dindən uzaq bir adamdır. Allah Qurani-Kərimdə deyir ki, atanızın əleyhinə olsa da şahidlik eləyin ki, haqq üzə çıxsın. Bu da bunu yalancı şahidliyi, mən bilirəm İran bizə elə kömək edib ki, biz Qarabağı ona görə azad etmişik deyir. Sən bilirsən İlham Əliyev, Azərbaycan generalları Azərbaycan xalqı bilmir. Nədir o sənin bildiyin şey? Çıx bildiyini dedi, Allah şükürün əsas biznesi İranla bağlıdır. İrandan gələn malların əksəriyyətinin monopoliyası onların əlindədir. Bunlar özlərinin dünyəvi çıxarlarını təmin etmək üçün bu cür dini məsələlərdən istifadə edirlər. Heç Ayətullah Xameneyi demir ki, Qarabağın azad olunması barədə mənim fətvam var, onun rolu olub.
İran belə bir şey iddia etmədiyi halda Şeyhülislamın belə iddia ilə çıxış etməsi onun şəxsi çıxarlarını ön planda tutduğunu göstərir. Tamamilə əsassızdır. İran bu müharibədə bizə ciddi dəstək verməyib. Allah şükür maraqlarına görə İrana üstünlük verir.